Hər birini salamlayıram, hörmətli izləyicilər. Bu video izahımızdan 11-ci sinif riyaziyyat buraxılış imtahanına hazırlıq kitabım. Yeni qaydaları buraxılış sınaq imtahanları kitabından sınaq 2-nin izahlarını verəcəyim. Gəlin baxaq. Sınaq 2-yə. Dünən mən sınaq 1-i paylaşdım. Çox bəyəndiniz, çox razı qaldınız. Davamlı olsun dediniz. Ona görə də gəlin sınaq 2-nin izahına bərabər şəkildə baxaq. Deməli sınaq 2-də nə deyilir? Aha. X bölü 8 bərabərdir, 5 qalıq y bərabərində x, y karşısının ən böyük qiymətini tapın. Biz bilirik ki, burada deməli, qalıq mütləq ki, böləndən kiçik olmalıdır. Yəni, bu bir qaydadır. Kiçik olmalıdır. Deməli, y-in ala biləcəyi ən böyük qiymət 7 olacaq. X, əgər y 7 idisə, x-in ala biləcəyi qiymət x bərabərdir. 8 vuraq 5, üzərinə bir 7 gələrik bərabərdir. 8 dəfə 5-in 40, üzərinə 7 gəlsək 47. 47 x, y karşısının ən böyük qiymətini soruşur. 47-ni 7-yə vuraraq bərabərdir. 329. Doğru cavab oldu. 1, B variantı. Davam edək ikinci sual. Müsbət ədədlərin sayını tapın deyir. Müsbət. Kök altı 3-dən təqribən çıxır. 3,124 olsaydı 1,8 çıxar. Təqribən 1,7 çıxır. Çıxa bilmir 1,8. Ona görə mənfidir. Çünki əslində əsas bax belə yazaq da. 1,8-i kök altına salsaq, kökün altında 3,124 deməkdir və mənfidir. 3-dən 3,124 çıxanda mənfidir. Bu ola bilməz. Bir getdi. 2-ni kökün altına salsam, kök altında 4 edir, mənfidir. 2,4 kökün altına salsam, 5,76 edər. 6-dan 5,76-sı müsbətdir. 3. 3-ü kökün altına salsam, kök altında 9 edər. Ondan 9 çıxsaq, 1 qalar və müsbətdir. Doğrudur. 2,5 kökün altına salsam, 6,25 edər. 6,25-dən kök 5 çıxsam, müsbətdir. Doğrudur. 3 dənəsi. Doğru cavabı oldu. C variantı. Davam edək. 3-cü sual. A plus B cəmi 40-a bərabər olarsa, 7A üstə gələk 10 plus B. İfadəsinin qiymətini tapın. Deməli, burada A ilə B-nin cəminə 40 yazsam, 40-ın üzərinə 10 gəlsəm, 50 edər. Düzdür mü? Bu 50-ni də 7-yə vurmalıyam. 50 vuraq 7 bərabərdir. 350. Doğru cavabı oldu. C variantı. Sonra indi baxaq burada nə? Bunu bura qoyaq. İndi... Aha. 4-cü sual. A və B qabındakı şəkər məhlulları C qabına qarışdırılır. X plus Y cəmini tapın. İndi baxaq. 60 qram 30%-liyini tapsam, 60-ı vuraram 30-a, bölərəm 100-ə. Bərabərdir 18. Yəni bunun tərkibində 18 qram şəkər məhlulu var. Və A və B qarışdırılır. X-in Y faizi olacaq. X vurulsun, Y bölünsün 100. Yəni 0,100-də əslində biz bunu belə yaza bilməliyik. Elə bu şəkildə də saxlayıram. Və 200 qram 16%-li. Yəni 200-ün 16%-ini tapıram. 16-ya vurub 100-ə bölsəm, bərabər 32 almış olarıq. Deməli, məhlul nə qədərdir? Aha. A və B qabındakı şəkər məhlulu C qabına qarışdırıldı. Deməli, 18 idi. Düzdürmü? 18 üstə gələk. Məhlul 100-də x vuraq y. Bölürəm. Cəmi məhlulum biri 60 qramdır, biri isə x qramdır. Ona görə yazıram 60 üstə gələk 2 bərabərdir. Vururam 100%-ə bərabərdir. Neçə faiz olur? 16%. Və bir də onu bilirəm ki, cəmi 200 qram olubsa, 60 idi, üzərinə x gəliblər, baxın, 60 idi, üzərinə x gəlib 200 olubsa, x bərabər olub 140. X-i tapdıq 140. X-i yenə 140 yazsam, İndi bunu həll etməliyəm. Bir dəqiqə, burada həll edək. Bunu siləyək. X-in yerinə 140. Bir dəqiqə. Buraları artıq siləyək. Çünki X-in qiyməti artıq bizə məlumdur. Çünki X 140-a bərabərdir deyə. Belə, indi davam edək. 18 üstə gələk. 140, x-in yerinə 140 yazsam, bu sıfırlar getdi. 5-də 7 y. 5-də 7 y. Bölürəm. X plus y cəmi nə qədər olmuşdu? 200-ə. Vururam 100-ə, bərabər alıram 16%. Bax belə. Burada qaldı bir 2. Düzdür mü? 18-də gələk 5-də 7 y bərabərdir. 16-ın çevranda 32 qalır. Buradan 5-də 7 y bərabərdir. 16-ın çevrində 32, 32-dən 18 çıxanda 14. Burada qaldı 2, y bərabərdir 10. Y 10, x 140. Cəmi neçə eləyər? 150. Doğru cavab oldu. B variantı.
Davam edək. Dəqiqə. Növbəti 5-ci sual. Növbəti 5-ci sual. 2x, 2x plus 3, x plus 2, 2x plus 1 ədədləri, ədəd ortası 6 olarsa, bu ədədlərin ən böyüyünü tapın. Ədəd orta nə idi? Ədəd orta biz bilirik ki, ədədlərin cəmləyib sayını bölməliyik. İndi 2x, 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 2x toplasam 4, 5, 6 kez üstə gələk. 3, 2, 5, 6 plus 6 bölək. 1, 2, 3, 4 dənə ədəd var. 4-də bölərəm. Bərabər ədəd ortası 6-dır. Buradan x plus 1 bölünsün 4 bərabər 1. Hər tərəf 6-ya böldüm. X də bərabər 3 salmış olaraq. Bu ədədlərin ən böyüyünü soruşur. Ən böyüyü təbii ki 2x plus 3 olacaq. 2 vurulsun 3. Üstə gələk 3 bərabər 6, 9. Doğru cavab oldu. 5 A variantı. Davam edək. Növbəti 6-cı sual. Ondan kiçik sadə ədədlər çoxluğu A ilə işarə olunsa onun ad çoxluğundan sayını tapın. A bərabərdir. Sadə ədədlər 2, 3, 5, 7, ondan kiçik. Elementlərin sayı 1, 2, 3, 4 olduğuna görə ad çoxluqların sayı 2 üstü n ilə tapılır. Yəni 2 üstü 4 bərabər 16. Doğru cavab oldu. 6 A variantı. 7-ci sual. Sual 7. C və D sonlu çoxluqlar üçün n, c deməli nə verir bizə? Bərabərdir 3 n, d. N fərq, c fərqli 10. Gəlin bunu çəkək. E ilə Venn diaqramı çəkək. Bu olsun c, bu olsun d. N, C 3 dənə ND-yə bərabərdir. C fərqli 10-dur. Bax, C fərqli 10. C kəsişmə D 2-dir. N, C birləşmə D-ni tapın deyir. İndi baxaq. Kəsişməsi 2-dir. C birləşmə D-ni tapın. Və bir deyək ki, ND-nin elementləri bilmirik. D fərq C-də bilmirik. Bir x, ədəd x qədər bir element olsun. Çünki biz bunların sayını bilmirik deyə. İndi bəs bizdən nə soruşur? Bizdən soruşur ki, və burada şərt verib ki, NC-nin element, NC-nin elementləri 10 və 2-dir, yəni 12-dir. Bərabərdir. 3 dənə D-nin elementlər. D-nin elementi x plus 2-dir. Buradan x plus 2 bərabər 12-ni 3-ə bölərəm 4, x də bərabər 2 oldu. X 2-dirsə birləşmə elementini soruşur. Bax, x-in yerinə yazdım 2. 10, 2, 2 toplasam 10 üzərinə 2 gəlib, üzərinə 2 gəlsəm bərabərdir. 14. Doğru cavab oldu. C variantı. 8-ci sual şəkildə rənglənmiş hissəni təyin et. Rənglənmişsə görəm ki, A-nın da, B-nin də, C-nin də yox, tam kəsişməsi deyil, üçün də kəsişməsi deyil. A-la C-ni elə bir kəsişdiriblər. Nə görürəm burada? Bu iştirəklənmişsə həm A-ya aiddir, C-ya aiddir. Amma B-yə aid olmayıb. Yəni, A-la C-nin kəsişməsindən B-ni çıxıblar. Bax, belə. Sonra davam edək. 9-cu sual. A bərabər 3 vurulsun 10 üstü 5, B bərabərdir 7 vurulsun 10 üstü ədədləri 3-ün standart şəkildə olan n bərabər ab ədədin qiymətli hissəsi və tərtibini cəmin tapın. Gəlin bunu bir-birinə vuraq. 3 səfə 7-nin 21, 10-un üstü 5, 2 toplasam 10 üstü 7. Ola bilməz. Qiymətli hissə 1 və 10 arasında olmalıdır. 21 ola bilməz. Ona görə yazaq ki, 2,1 vurulsun 10 üstü 8 kimi. Düzdürmü? Qiymətli hissə 2,1-dir, tərtib 8-dir. Bunların cəmini soruşur. O da bərabərdir. 10,1. Doğru cavab oldu. 9 A variantı. 10-cu suala baxaq. Sual 10. B nöqtəsi A və C nöqtələri arasında yerləşir. Bu olsun A nöqtəsi, bu olsun deməli C nöqtəsi, bu da olsun B nöqtəsi. A nöqtəsi də B ilə D arasında yerləşir. B nöqtəsi A ilə C arasında yerləşir. Bu olsun D nöqtəsi. A nöqtəsi isə B və D arasında yerləşir. Deməli burada bir B nöqtəsi də var. Bu da olsun B nöqtəsi. Bax belə. Həqiqətən D nöqtəsi. A nöqtəsi B, A ilə D-nin arasında, A da B ilə D-nin arasında yerləşmiş oldu. A, D-nin 2K, B, S-yə, ümumi B, S 3K-dır. Onun da A, B olan nisbəti olacaq 5K. Bura 5K, ümumi, baxın, ümumi B, D-nin uzunluğu 5K. Burada şəkildə elə bir yanlışlıq var. Deməli, bir dəqiqə bunu düzəldək tez. Ən böyük burada nədir? AB-dir. AB 5 olmalıdır. Deməli, bura olsun AB bu şəkildə. Sonra bizim bu şəklimizə görə ən böyük AB oldu 5K. Olsun bura 5K nisbətə görə. Sonra B nöqtəsi A və C arasında yerləşir. B nöqtəsi A və C-nin arasında yerləşirsə, deməli, bura olsun C. Tutaq ki, olsun belə. Və BC-nin nisbətini çəkdi 3 idi. Bura yazıram 3K. Sonra isə A nöqtəsi ilə
noktası B ve D arasında. Bu da olsun B noktası. Ve AD'nin de nispeti D noktası daha doğrusu. AD'nin de nispeti olacak 2. Bu da olsun 2K. İndi bize ne verir? BD'nin deyir uzunluğu deyir 70'dir. BD. BD bak bu uzunluğdur. 2K ile 5K'nın cəmi. Cəmliyərəm 7K beraber 70. K beraber 10 alarım. AD'nin uzunluğunu soruşur. AD de bak bu uzunluğdur. 5'in üstüne üçgələrəm 8K deməkdir. 8 vurak 10. Bərabər də 80. Doğru cavab oldu. 10 B variantı. 11-ci sual. 5 gün ərzində satılan kitabların gündəlik diaqramı verilmişdir. 3-cü gün 20 kitab satılıbsa, 5-ci gün neçə kitab da satılıb? Gəlin birinci bunun hissəsini tapaq. Hər birinin məxrəci 17-dir. 17-də 4, 17-də 8. Cəmləsək 17-də 12-dir. Üzərinə 17-də 1 gəlib, üzərinə 17-də 2 gələk. 17-də 10, 17-də 15. 17-də 17-dən 17-də 15 çıxsaq, baxın, axı tamda çevrə. 17-də 17-dən çıxıram, 17-də 1-də hesablayaq. 10, 15. Bərabər də 17-də 2 hissə qaldı. Deməli, bu 5-ci günün payına düşdü 17-də 2 hissə. Sonra deyir ki, 3-cü gün 20 kitab satılıb. 3-cü gün neçə hissə idi? 17-də 4 hissəsi. Yəni, 17-də 4 hissəsi. 20 olan ədəd. 20-ni 4-də bölərəm. Qaldı burada 5, x-də bərabərdir. 85. Cəmi 85 kitab var imiş. 5-ci gündə bunun 17-də 2 hissəsi satılıb. Vururam 17-də 2-yə. 5, 10 kitab. Doğru cavab oldu. 11 A variantı. Davam edək növbəti sual. Deməli, 12-ci sual. Cədvələ əsasən A ədədi B-nin neçə faizini təşkil edir? A ədədi irrasional ədədlərin sayıdır. İrrasional ədədlərin sayına baxaq. İrrasional olsun. Pi. Sonra mənfi 2 kök altında 13. Bir də 1 bölünsün 3 uşaqda 2. Yəni burada yazılanlara görə A ədədi B-nin neçə faizini təşkil edir? Yəni 3 dənə irrasional var. Bu x faizdir. Cəmi rasional da 1, 2, 3, 4, 5 dənə də rasional var. 5 də olsun 100 faiz. Bax belə. Buradan 5x bərabərdir. 300 x də bərabər 60 faizdir. Doğru cavab oldu. 12 D variantı. Davam edək 13-cü sual. 3x minus 3 və x bölünsün 2 qarşıqlı sadə ədədlərdir. Qarşıqlı sadə ədədlərsə o zaman 3x minus 3 bölünsün x plus 2y. Baxın, 21-də 18 yazılıb burada. 21-də 18 necə qarşıqlı sadə ədəd ola bilər? Ona görə gəlin biz bunu hər tərəfini 3-ə bölək. 3-ə bölsək, olacaq 7-də 6. Bəli, 7 və 6 qarşıqlı sadə ədədlərdir. Buradan, deməli, 3x minus 3 6-ya bərabər edirəm. 3x bərabər 9, x bərabərdir 3 olar. X plus 2y 7-yə bərabər edirəm. X-in yeni 3 yazsam, 2y bərabərdir 4, y bərabər 2 yazaram. Y oldu 2. 3-ün kvadratı 9, 2-nin kvadratı 4, 9-dan 4-ün cəmi 13. Doğru cavab oldu. 13-cə variantı. Sual 14. Dikib, baxın bu ifadəni görürsünüz. Və cəmi 0-a bərabər, kvadratlar cəmi 0-a bərabər. Nə zaman? Təbii ki, hər ikisi ayrı haqda 0-a bərabər olanda. Buradan x minus 2 bərabər 0, x bərabər 2. Buradan 5y minus 15 bərabərdir 0. Y də bərabərdir 3 almış olaraq. Bu belə. X plus y cəmi soruşur. 2 üzərinə 3 gələrik bərabər 5. Doğru cavabımız oldu 5. Sual 15. Ədədlərin tam hissələrini tapın. Mənfi üçün tam hissəsi mənfi 4-dür. Çünki mənfi 3 tam 10-da 4-dür. Mənfi 4 plus 0 10-da 6 kimi yazmalıyıq. Və kəsr hissə heç vaxt mənfi ola bilməz. Və kəsr hissə 0 ilə 1 arasında yerləşir. Mənfi 4 yazdıq. Sonra nə edək? 0-ın tam hissəsi 0. 5 tam 10-da 3-ün tam hissəsi 5. Çünki 5 tam 10-da 3. 5 plus 5, 0 10-da 3 şəklində yazılır. Tamı 5-dir. Kəsr hissə 0 10-da 3 mənə tam lazımdır. Bərabər müsbət 1. Doğru cavab oldu. Müsbət 1. Sual 16. X 6y bərabərdir. X-in yerinə 6y yazaram. Daxili bir tərəfli bucaqların cəmi biz bilirik ki, 180 dərəcəyə bərabərdir. Buradan 9y bərabərdir 180, y bərabər 20 dərəcə. Axı x-də 6 vuraq y-ə bərabər, düzdürmü? 6-nı vuraram 20-yə bərabərdir 120 dərəcə. Doğru cavab oldu 120 dərəcə. Nömrə 17. Sinifdəki 30 şagirddən 15 nəfərə ana dili. 17 nəfəri ingilisli, 8 nəfər isə hər iki fəndən məşğələyə gedir. Heç bir fəndən məşğələyə getməyən şagirdlər bütün sinifin neçə faizini təşkil edir? İndi gəlin baxaq. Ana dili və ingilis diliyə gedənlər var. Bu ana dili olsun, bu olsun ingilis dili. 8 nəfər hər iki dildən gedirsə, 15 nəfər ana dildən gedirsə, bunu 8 nəfərin artıq biz yazmışıq, yerinə qalır. 15-dən 8 çıxarıq,
15'ten 8 sıksak 7 kalır. İngiliz dili 17 nəfər gedirsə, bunu 8 nəfərin yazmışam isə 7, yalnız İngiliz dili gedən qalıb 9 nəfər. Cəmi nə qədər nəfər uşaq məşğələyə gedir? 7 üzərinə 8 üzərinə 9 bərabər 17, 24 nəfər. Deyir ki, deməli 30 nəfərdən 24 nəfər məşğələyə gedirsə, 6 nəfər məşğələyə getmir. 6-nı bölərik. Heç bir fəndən məşğələyə getməyən şagirdlər bütün sinifin neçə faizini təşkil edir? 30-a vurarıq 100-ə. Bax belə. 5 o da bərabər 20 faizini təşkil etmiş oldu. Nömrə 18. 11-də 7 kəsrin sürət və məxrəcinə hansı da əlavə etsək 4 göç alınır. 11-də 7. Eyni ədəd əlavə etmişik. Baxın. Eyni ədəd bərabər 4-də 3. Çarpaz vuraq. 28 üzərinə 4 x bərabərdir. 33 üstə gələk 3 x. Bir tərəfə keçirsən x bərabərdir. 5. Doğru cavab olmuş oldu. 5. Sual 19. Diaqramda aydın sadə vuruqları və onların sayı verilmişdir. Deməli, sadə vuruq neçədir? Burada 2-dir. 2-nin üstü 2-dir. 3-ün üstü 3-dür. 5-in üstü 1-dir. Natural bölünənlərin sayı. Natural bölünənlərin sayını tapdıqda biz qüvvətləri 1 vaid artırıb bir-birinə vurmalıyıq. Yəni 2 üzərinə 1, 3 üzərinə 1, 1 üzərinə 1. Bərabər 3 vuraq, 4 vuraq, 2 bərabər 24. Doğru cavab oldu. 24. Nömrə 20-ci sual. Nömrə 20. A'nın B'ye olan nisbəti 3 bölək 5'dir. Yəni A bərabərdir 3K'dırsa, B bərabər olacaq 5K. Gəlin bunları cəmləyik. A'nın B'nin cəmləti olur 8K. Üzərinə gəlirəm. 30 ilə 70-in cəmi 100. Bərabər 180. Burada 8K bərabərdir 80. K bərabərdir 10 almış oldum. K 10'dursa, indi A olacaq 3 dəfə 10'un 30. B olacaq 5 dəfə 10'un 50. B minus A fərqini soruşur. 50 minus 30 bərabər 20. Doğru cavab olmuş oldu 20. 21-ci sual. Qrafikdə Nural və Eltürkün hazırladığı detalların sayı və zamandan asılı verilmişdir. Onlar eyni məhsuldarlıqla işləsələr 30 detalı neçə gündə hazırlayarlar? Baxın, Nural 7 günə 42 detal hazırlayırsa, 7 günə 42 detal hazırlayırsa, 1 günə nə qədər detal hazırlayır? X. Buradan X-i tapsam, x bərabər olar 6. Deməli, bir günə 6 detal hazırlayır. Niyə? Çarpaz vurdum da 7 x bərabərdir 42. Eltürkə baxıram indi. Eltürk 10 günə 40 detal hazırlayırsa, bir günə 2. Çarpaz vursam 10 x bərabərdir 40, x bərabərdir 4 detal. Deməli, ikisi bir yerdə. Bir günə toplasam 6 üstə gələk 4 bərabərdir 10 detal hazırlayarlar. Onda bəs 30 detal neçə günə hazırlayarlar? 30 da bölərəm 10-a. O da bərabər 3 detal. Doğru cavabı oldu 3. Bax, belə maraqlı bir məsələ idi. Nömrə 22 ifadəsinin qiymətini tapın. Bunu mən nərəklə yazım ki, seçilsin. Elə ən yaxşısı burayıdır. Olsun görək. Aha. Bir üstə gələk 2-də 1. Bir üstə gələk 2-də 1 gəlsəm 2-də 3. Vuraq. Birin üzərinin üstə 1 gəlsəm 3-də 4, 1-in üzərinin 4-də 1, 4-də 5 və s. 20-də 21. Baxın, ixtisar bu da hardan başlayıb? İxtisar başlayıb 3-dən. 3, 3, 4, 4, 5 və s. Qayda, əgər birinci kəsrin məxrəci olduğu kimi qalıbsa, ixtisarı getməyibsə, sonuncu kəsrin ona uyğun olaraq surəti qalacaq. Çünki axırıncı kəsir 19-da 20-dir. 20-lər də gedir, 19-da gedir, 21 qalır. 2-də 21. O da bərabərdir 2-də 21. Yəni 10.5. İfadənin qiymətini tapın deyirdi. İfadənin qiymətini tapmış olduq 10.5. Növbəti 22-ci sual. A bərabər 3K götürərəm buradan. A bərabər yazaram 3K. B bərabərdir 7K. Bu da xoşuma gəlmədi rəng. İndi əkobları. Əkobları 7 dəfə üçün 21K-dır. 21K üstə gələk. Əbobları hər birində ortaq K-dır. Bərabər 88. Buradan 22K bərabər 88, K bərabər 4. K 4-dür, düzdür. Onda A bərabər 3 dəfə 4-ün 12, B bərabər, bax burada yerinə yazaram, 7 dəfə 4-ün 28 almış olduq. A vuraq B-ni soruşur, 28 vuraq 12. 280 üzərinə gələrəm, 56 da bərabərdir, 336 doğru cavabımızdır. Doğru cavabı oldu, 336. Sual 24. Bir şərtini ödəyən, bir dəqiqə, A və B natural ədədləri üçün, İfadənin ən kiçik qiymətini tapın. İfadənin ən kiçik qiymətini tapmaq üçün. Birinci mən bunu belə yazaram. 8-i buradan çıxardıram bu ikisindən. Qaldı A üstə gələk B. Bölünsün A üstə gələk B. Düzdür. Üstə gələk
40-cı bölünsün A üstə gələk B. Bu A plus B'lər getdi. Qaldı 8 üstə gələk 40-cı bölünsün A üstə gələk B. Bizdən deməli ifadənin ən kiçik qiymətini soruşursa, məxrəcə ən böyük qiymət verməliyəm. Məxrəcin də ən böyük qiyməti B-yə 11 verərəm, A-ya 10 verərəm. Cəmləri etdi neçə? 10-un üstünə 11, 21. O da bərabərdir. 8 üzərinə gələrəm. 42-ni 21-ə bölsək 2, o da bərabər cəm 10. Doğru cavab oldu 10. Nömrə 25. Ən zəhrəm gedən məsələ. Bucaq COD minus KOD bərabər 35. Bucaq COD minus KOC bərabər 55 verirsə COD neçədir? COD. İndi burada mən KOD-ni tapa bilərəm. Çünki biz bilirik ki, baxın, bucaq COD üzərinə gəlsəm, bucaq KOD üzərinə gəlsəm, bucaq COK bərabərdir 360 dərəcədir. COD nə olduğu üçün yazıram? COD bucaq üzərinə gəlirəm. Buradan bucaq KOD-nin yerinə, bax buradan KOD-nin yerinə yazaram ki, bucaq COD minus 35 dərəcə üstə gəlir. COK-nın yerinə, buradan COK-nı tapa bilərəm. Bucaq COD minus 55 bərabərdir 360 dərəcə. 1, 2, 3 dənə COD var. 3, indiyə qalmışdı Nuray. Get, get. Sədirəm, get. 3 vurulsun, bucaq COD. 35-dən 55 çıxanda bərabərdir 90, 450. 450. Bucaq COD də bərabərdir. 450-ni 3-ə bölərik. 150 dərəcə. Bax belə. Doğru cavab oldu 150. Belə. Bu qədər. Diqqətinizə görə sağ olun.